Azərbaycan Beynəlxalq Bankının keçmiş sədri, 15 il azadlıqdan məhrum edilən Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevanın 22 milyon funt sterling dəyərindəki əmlakı müsadirə edilə bilər. Britaniya kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, əgər Hacıyeva sərvətinin maliyyə məbləğini açıqlamaqdan yenə imtina edərsə, Britaniya məhkəməsi onun 11,5 milyon funt sterling dəyərindəki evi və Ascot-dakı 10,5 milyon funt sterling dəyərindəki golf klubuna da həbs qoya bilər. Xatırladaq ki, bir neçə gün əvvəl Zamirə Hacıyevanın dəyəri 1 milyon funt sterlingdən baha olan brilliant üzüyü İngiltərə polisi tərəfindən müsadirə edilib. İsveçrədə 20 yanvar faciəsinə həsr olunmuş poçt markası buraxılıb. Bu barədə Azərbaycan səfirliyi bu ölkənin dövlət poçt müəssisəsi olan İsveçrə Poçt Səhmdar Cəmiyyəti arasında razılaşma əldə edilib. Azərbaycanın İsveçrədəki səfirliyindən verilən məlumata görə, həmin poçt markaları qeyri-kommersiya məqsədi ilə buraxılıb və səfirlik tərəfindən istifadə ediləcək. Eyni zamanda bu markalar başqa maraqlı tərəflərə göndəriləcək. Həmçinin 20 yanvar barədə İsveçrə ictimaiyyətinin məlumatlandırılması istiqamətində səfirlik tərəfindən müxtəlif tədbirlər keçiriləcək. Ölkə başçısının 15 yanvar 2019-cu il tarixli sərəncamı ilə Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad olunmuş Arif Alşanov açıqlama verib. Keçmiş sədr ölkə başçısının qərarının müzakirə olunmadığını bildirib. Cənab Prezidentin sərəncamı müzakirə olunmur. Biz bir daha Cənab Prezidentə təşəkkür edirik. Ölkə başçısı hər şeyi hamıdan yaxşı bilir. Arif Alşanov hazırda Azərbaycan Televiziyasında sədr səlahiyyətlərini icra edən jurnalist Rövşən Məmmədovla bağlı fikirlərini də bölüşüb. Biz ölkə başçısına bir daha təşəkkür edirik ki, yeni sədr kimi Azərbaycan televiziyasının yetirməsi olan Rövşən Məmmədova etimad göstərib. Rövşən çox tərbiyəli, bacarıqlı, siyasi hazırlıqlı jurnalistdir. Cənab Prezidentə təşəkkür edirik ki, işlərin davam etdirilməsi üçün kollektivimizdən birini seçib. Alşanov bundan sonra Azərbaycan televiziyasında hər hansı bir vəzifədə fəaliyyətini davam etdirib-etdirməyəcəyi barədə suallara da aydınlıq gətirib. Sədr kimi vəzifədən getmişəmsə, orada qala bilmərəm. Mən iqtisadiyyatçıyam. İşlərimi bu istiqamətdə davam etdirəcəm. Rusiyanın Bryansk vilayətinin sərhəd xidmətinin əməkdaşları Ukrayna ilə dövlət sərhədini qanunsuz keçən Azərbaycan vətəndaşını saxlayıblar. Bu barədə Rusiya kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk. Sərhədçilər Bryansk vilayətinin Suzemsk rayonunda biri Azərbaycan, digəri Ukrayna vətəndaşı olmaqla iki nəfəri saxlayıb. Azərbaycan vətəndaşı daha əvvəl törətdiyi qanun pozuntusuna görə 2020-ci ilədək Rusiyaya girişin onun üçün qadağan edildiyini bildirib. O, bu səbəbdən soyadını dəyişib, yeni pasport alıb və onunla sərhəd keçid məntəqəsi olmayan yerdən Rusiyaya daxil olmağa qərar verib. Ukrayna vətəndaşı bələdçi kimi ona yardım edib, onlara 4 ilədək həbs cəzası verilə bilər. Abşeron yarımadasında hökm sürən güclü külək Bakı bulvarında fəsadlar törədib. Dənizkənarı bulvarda kafelər, köşklərin əməkdaşları işə çıxmayıblar. Bulvardan olan görüntüləri təqdim edirik.